Qatar, Bakı, Afganistan reisinin uçuş vaxtı məlum səbəblərdə təxirə salınır. Xahiş olunur, darıxmayasınız və bir-birinizə qayğı göstərəsiniz. Axı siz hamınız bir anamın övladlarısınız. Benim yarım armiyada hatları sirikli, hatları sirikli de getir getir rekli. Всего мира тоз вар бурда. Американский полк Африкадан кум, астарада свежий полчих, немецкий полаторнан, вытырай, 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 вытырда, селя села калмышам. О кадар зыбыл вар, о кадар зыбыл вар, и чинда бир манут пул йохтур. Все время говорю, слушай, Жанетта, ким сені тутып бұрда Жанетта еңіп? Кошыл бұлара, слушай, улетей, уходи. Не могу. Бір дәфе кедіп, один высокий, красивый орел парень подошел, говорит Лублу. Дедім, слушай, кит мұннан, менем любовь давно таможно прошел күчіп кедіп. Говорит, дед Лублу, все. У меня много любовь был. Белый любовь был, красный любовь был, старый желтый любовь был, черный тоже был, но белосын, корм вообще, высокий, красивый, орел, эх, короче, сели, бунынла любовь, обвод и ладых. Потом бумана комак и ляды бралары, вот это супер, говорит Жанетта, давай летим в Казахстан, ой, мен бик севендем, Казахстан, Назарбай, Абай, Алмата, Астана, оттуда родное село Татар, Казахстан. В общем, кештых таможные, все меня знают, сели самолет, летим. Летим, все дорога, Лублу, Лублу, Лублу. Очнулись, войны! Ни Назарбай, ни Абай, ни Абой. Не Казахстан, а казах, самет выргун, юртым ебам, Азербайджан. Горе мне, что делать, что делать? Утурды автобус Акстафа, 9:00 на работы, вот и Жанетта, любовь, конец. Меним любовь, это земля. Меним любовь, это пыл. Меним любовь, это нахчеванский мраморлар. Вытырай, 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 вытырай. Мини-яры Хиндистанда. Катлары сирекили, катлары сирекисе де гетер. Мені бан, байнама бидан палтан дитті мүттен вытты. Айдын тадым оман палтаннан эпен вытты. Дәмі дүмлетаны 30 тандым эті палта дитті. Вытты цифон эді. Бед паткулатка бедниті вытты. Это бедиан дадон, токкатын да атыдан пламот эти тахала дейді. Абашы, Русиетен кетмішді, бизнестен өзірді. Доғыр бағлайып, тәйден қайдырам дедемі қарабасына. Дәдің қарабатында аэропорт бар? Бәл әді, қырман ерін аэропорт елемшейді. Бай, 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 инді тән қырмана дейді. Ха. Ха, лап яқты, апатум қой, ора қой, диблерді ботат бұлар. О, әліндесін де вемені. Diblerini botat bular. Ha? Aparat tet alır. Ne var dibinde? Bu ne dertsi? Bu ne top? Bu ne topdu? Bu nedir? Batun xarabdı təni. Xırmanı deyətə, xırmandan deyətə. Bura bax, bura bax. Özüm biləm. Hara gedirəm, necə gedirəm, cimimdə də nə aparıram? Sən mənim üçümə tok qıtqırma ha. Ne de dedi ta, hara dedi sən dəhənnəmə dedi. Ödüsündü. Ama diblerini ne yapardı? O bizim itimitti, bildin? Tok burada torudanmadın hemen üstüme. Bu toz diyor ki, bu toz torpak diyor ki, bu vatan torpağıdır aparram cibinde. Gurbet yerde kömeğim olur, sözümde, söhbetimde. Gözüm kaldı, ay güzel, o gilaslı sebefinde. Daram badaram daram dam, dam badaram daram dam. Ha, maladet, maladet. Bura bakma, sen bura dumbul talmağa delmit, he? Yeter çizdi sen. Evvelan, vətən torpağına mən duban olum. Onu ayaqların altına atmadlar. Dələ bunu. Dələ, elə bak, tədə tindirə yığmısam,
bu kabı potdu. Yığ bunun içine yaktı yaktı. Ha, ay, sağ ol. Yığ. Vətən torpağını qollarlar, vətən torpağını tevərlər. Dedim o dibində dedirib damatın batına döpbətdir. Ay sağ ol. Çox sağ ol. Dedim bunu qoy onun ağzına. Aha. İndi qoy dibvə. Ay sağ ol. Qorudun ən vətən torpağını. Tıx bayra. Bayra? Hə, tənddən diriltəri. İndi dert. Nə var dibində? Oğlum cümdə. Mən təni ilə tərti tumda tətirəm. Sonra dırmanda yabalatmayağa. Neyin var hamısını dəmilin dümülü tıxat qoçusu donutu nə dedilir? O xırmandakı bərəkətə and olsun ki cibimdə heç nə yoxdur. Toyun. İndi ted. Ha, buna baxayım. Pendevi tıxat. Bu da pencəyi. Ted. Atamın yoraqqı aparatı çıxarabdır. Deyən? Aa, gördün, aparatı çıxarabdır. Deyən bir dəqiqə. Atar vardı dibində, onu dölü. İndi bax. Gördün? Atar vardı dibində, onu dölü. Alır sizin aparatı. Buğdatlar beyim ətdə bala tetirlər, tümüysit tetirlər. Hamudun tümüyü var da. Allah'a and olsun, məndə dəmir yoxdur, avacın. Tən dəl mənə düzün dinə, tənin dəmir hal ondadır. Aaa, yadıma düşdü, yadıma düşdü. Sən də mənim bacım, bilirsən, dəmir mənim haramdadır. Qılçamda. İnşil, xırmanın daşı çümüşü qılçama, xıncım-xıncım eləmişdi. Əpres eləyib dəmir mil qoyublar. O da qışqırdır sizin aparatı. Sən Allah. Bət bunu dəhlalatdı önət yadmamıdan. Nə dəhlalasıya, nə filan. Ay, başıma dönün, mən bir savad adamam. Sən Allah, bura çıxım gedim. Gecikirəm, biletim batar. Nə oldu, dən elə tutaq bir davad oldun, dəhlalatıyadan batın tıxmadı. Mən nətin tavadda adam inanmalıyandı, dən o qıtındatı dəmirdir. Kontrabanda dövdür. Ay, sənə qurban olum, nə kontrabanda, nə filan. İndi sən nə deyirsən, mən hər dəfə burdan keçib gedib gəlmək üçün doktordan kağız gəzdirməliyəm üstündəki ayağımda mil var. Xeyr, biz bütün təhlil tətidik qaydalarını nədələ almadıq. İndi mən deyirdiyəm utaqlar dələdir. Səni qoy deyilən natılqıya, apala deyilən doktorlar. Doktor o da tən ayağında apilat da eləyirdi. O dəmir o da onu oradan tıxardı deyil. Dəmirə baxa deyil, dəmir desə tərdən dürtdü deyil deyilənə. Dəmir olmasa dütmüydü. Tənin atıqı dandıladı. Bata tutdun. Bir dəqiqə deyən, indi mən dəyə bata dalı deyəm. Dət on dətdi. Dət dəmi? Dət. Dət elə bir dənə utaqlardan natılqa döndədindən burada tırlayant var. Oldu tırlayant. Atın tın tın atındı. Dət elə dər. Bu dədə. Avtoqraf istəyirsiniz? Sizdən bir söz xəbər almaq istəyirəm. Buyurun. Bax, o kişi var orada. Bəli. Paltar sərir səhərdə, nə biləm, bax, gəzir olmaq. O kişi kimdir elə? O keçən neutral zonada sənədlərini itirdiyinə görə, nə o tərəfə keçə bilir, nə də bu tərəfə. Neutral zonada sənədlərini itirir? Bəli. İndi xiyarı yoxdur o yerə keçməyə. Bəli, bəli. Yox,
Orada yaşıyor. Bəli. Buyurun. Çok sağ olun, minnettarım. Peşe bayramınız mübarek. Sağ olun. Arifim! Saadet. Sen koşit beni mi? Sağ koşit. Akele dede sağ koşit. Es kuş de mi gayet koş beni mi? Arifim! Es saadet! İnsan kora eti müdüm? Müqayyət boş əz küçdə. Akələ dədə. Kim? Bətər sürənim kim, mərəm, müdürüm. Bəlkə gərəyinizdir. Allə! Ayın film! Əz bəbək birək, əbəbək oxşəz nəzərə. Axı mə, İsa qora, a ən küt mənim üstə. Lə, badar əzincom. Məxşdən mə tanız tərim kimi çıxım. Bala mə, bir dənə cəzə ver kitim uşağın üzündən üpüm de. Ay xala, uşağın səhərdən sıxıb suyunu çıxartmışsan, öpərdün de. Qoy bir dənə kitim üpüm gəlirəm. Ay xala. Bir dənə mən kişinin əğzindən üpüm gəlirəm. Əzmi qəyət boş, bələmə. Xoşu, kələdə də, sağ bu. Xoşu, bələmə, xoşu. Ay, üpdüm, əvqəmin əğzindən üpdüm. Üpdüm. Bu kişinin belə öpüş göndərməyi də var, ay nənəcan. Əvqəm indirəcək məni, yumurta əldən kitdi. Minim yarım Armiyada, xatları sirik gillə, xatları sirik gilsə də getər getirir gillə. Minim yarım Armiyada. Gilmandan. Ha? Gilmandan. Ayaklarda ne kadar palçık var Hamza, getirir bura. Burada palçık olmaz. Sakardan akşama çabuk durayı. Ben şehrimize sen çıkmışsan işimiz güzel olacak. Ha, çık git buradan. Ha, sen Allah'ın şeyi. Vazim o da Gilmandan. Evet. Minim yarım Armiyada. Katları silir gibi. Katları gibi silir de. Yeter getir rejimle. Hara gedirəm, necə gedirəm? Nə dediniz, dedim uşaqlar. Əcəb elədin, hə? Cibimdə də nə aparır? Hara gedirsən, necə gedirsən, sənlikdir. Ancaq cibində nə aparırsan, bizlikdir. Toz torpaqdan başqa daha nə var cibində? Va, bu toz torpaq deyil, ha? Bu vətən torpağı da aparıram cibimdə. Boy, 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 boy. Salam, el qızı. Salam bu milletin fəxri, salam el obanın sevinci, salam bu xalqın gülüş ustası Afaq xanım, salam. Salam. Ben məni tanımadın az? Az yaxşı-yaxşı baxdı, nə bil? Az pıx. Yerə tanımadın, ay. Az, yadına sal. Valla tanıya bilmədim. Az nə, tanımadın. Sən başım tanımadın mı az? Az yadına gəlmir mi? Məktəblilərin Respublika Olimpiyadası keçirilirdik. Az bir 27-28 il bundan qabaq idi da nə? Suşu xarab olub. Əlim sağa toxunanda uruşqan da düşdü yerə. Sonra da qayıt, hə səni sərin. Sonra qayıtdın bana belə altdan yuxarı belə baxdın. Dedin ki, çoşqa. Mən? Sizə? Mən elə sözə heç vaxt demərəm. Yaddaşın xarab olub deyəsən, hə? Valla, ağzında deyirsən, 30 il bundan əvvəl ona yaddaş dözər. Hə, indi yadına salacağım. Yadına salacağım. Abacım, bir anı durun. Yavaş, ay dayı. Yavaş, sən yavaş, baş, sən yavaş. Əşi, bizim məşqimiz var. Hə, ola, nə olacaq? Elə məşq. Əbir, deyir. Əbir, o, soqqulu girmidir, o, məşqəliyim. Məşqəliyim. Hə, deyir, yaşı qızlara məşqi, məşqəliyim. Dayan, abac, mən bundan narahatam, sən baş. Elə xor baxmaq olmaz, qoy bu qalsın. Yavaş, yavaş. Yavaş. Hə. Bu yanımıza da bir yer vardı. Yox, yox, elə orada qalsın. Yox, mənimki də öv. Mənimki də öv. Sizin zəngi? Yox, yox. Valla siz çağırılın. Az, mənim uşağım dayanıb orada hələ. Hə, bacı, deyirəm, gəlsənə sənlə bir iş qayıraq, hə?
Niye? Bacı kardeş gibi bir iş qayrıqdan ha senden. Ben indi xarica uçuyorum. Dedim de uçağımda dayanım orada. Hele benim reisim deyir, arxayınım, gözleyirim. Ben bu xarici turnemi kurtarayım, geleyim de bacı. Bizim bu Respublika sarayında seninle yaxşıcana bir konsert təşkil edeyim. Hakkımı vereceğim, hakkımı vereceğim, ondan narahat olun. Hiç narahat olma. Ha, demeli konsertin her o xarici xarcalatı benim boynuma, kardeşimin boynuna.